videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Erməni separatçı milyarder Ruben Vardanyan son günlər Qarabağ sakinləri arasında görüşlər keçirir. Konkret az xəbər verir ki, bu barədə Hraparak qəzeti məlumat yayıb. Bildirilir ki, görüşlər zamanı Vardanyanla əhali arasında ziddiyyətli hallar yaşanıb. Vardanyan bir tərəfdən onları sakitləşdirərək bildirib ki, Laçın yolunda yaranmış vəziyyət mart-aprel aylarına qədər davam edəcək. O, digər tərəfdən bu müddətdə hərbi toqquşmanı istisna etməməklə insanları qorxuya salıb. Bu arada Qarabağ separatçılarının lideri Arayik Arutyunyan Vardanyanın mövqeyinə qarşı çıxıb. O, deyib ki, hazırda qondarma rejimdə kifayət qədər silah olsa da müharibədən qaçmaq lazımdır. Azərbaycanla diyaloq yolu ilə hərəkət edin, əks halda müharibə artsaq xalqı üçün son olacaq, deyə quldurbaşı bildirib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.